sen betafıq, haramxor, yaxın ətrafda quduq var, deyən erdik. Bar, bar, bayata, az qaldı. Yəni, yetdik keçəyə gündüz yürsək, əlbəttə yetim alırmız. Nadan, yəni bu sayabaliyini bu dağ, bu dağ qıl ki, sarı quyaş, sən nəri kimsən? Bələdə, bu quyaşı, məni boyliklərimi qılıb qalqan bu, səndi pişanəmdən çıxan. Hələ, sürülmə yaxdır, hə, bayaq. Şimdi xəbirləyə olmaydım seni. Doğru, doğru. Nadan, ismini mən seni. Əlişərdir adam ismim, hə, bayaq. Əlişər, ekkən dicənir, bolmaydır bu. Qaydalıyır, hə, qalqan, qalqan. Dur, dur! Sen aman ölmeyi yedim alsak! Sen haram horlu! Kıp yalan aç kılıp! Kavak ağrını yüge bak kızım! Oturayım bayata! Ben sakılmasam! Bir kitken tıllalarım hatunum kan nasip et! Et geniz geçir, et geniz geçir! Şimdi tıllalar kan yüge bul aradım! Hep dünyalar içinde! Ey nadanı sen desem, biz sendin hem nadan rah kimse var etken ki. Şimdi kuyaş kaldırıyorken bize, bir kultum suyum olmasa, bu nadan nereye yüküre yapıyor? Bayata, bu adam yugurganda, belki onge şabbada vuruluyorkendir, onge şüngel mazaklıyorkendir. Dur haramxor, biz hem yüküremiz. Sonra biraz, salkırmak olsa. Boyata! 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 Ayranın gəlməsən, adam tavağın ayran. Ayranın gəlməsən, adam tavağın ayran. Ayranın gəlməsən, boyata gəlmə qıldı. Nə qıldı? Mən axmaq qalğa düşdüm, ha? Boyatam səni artından şapada sılab yuğurub, özünün şapadasını muzlab qaldırır. Bugün gə sən ayıbarsan. Yo, nəgə mən ayıbarmalar gəlmə axır. Sən kümələ şu səzirəmədə oftabdan sıqda yuğurayotsan. Qanaqa cazıyın? Qanaqa oftab? Qanaqa çöl? Tam məndə rəsmin var. Onu tam bütün dünya bağı bostan gəyləmədi. Qanaqa rəsmin? Qanaqa bir yoxda məyəcək? Bayata! Bayata! Qanaqa bir qırtım, bir qırtım. Vay! Bayata məsə gəyələr! Vay! Bunçə gözəl bulməsə bu alər? Rəsmin ayranlarını içəyir. Çöldəməz, bağı bostan diyəsən. Ha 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 ha!